Laçınımızdayıq. İşğaldan azad olunan doğma Sünkər diyarımızda. 1992-ci ildə işğal olunan Laçının bir hissəsi 2-ci Qarabağ müharibəsində 44 günlük savaşda döyüş yolu ilə düşməndən alındı. Qalan hissəsini isə mənfur düşmən 10 noyabr bəyanatına uyğun olaraq geri qaytarmağa məcbur oldu. 2-ci Qarabağ savaşı ilə yanaşı, 1-ci Qarabağ savaşında da Laçında gedən döyüşlərdə xeyli sayda igidimiz qəhrəmanlıq göstərərək şəhidlik zirvəsinə yüksəlib. Onlardan biri də 1959-cu il fevralın 22-sində Göyçarayın Potu kəndində anadan olmuş Davud Əhmədoğlu Əzizovdur. Əvəzsiz müəllimlərimdən idi Davud Əzizov. Göyçayda sayılıb seçilən hamının sevimlisi idi. İdman ustası idi. 1992-ci ildə Azərbaycanlıların soyqırımından Xocalı faziyəsindən dərhal sonra könüllü olaraq cəbhəyə yollandı. Batalyon komandirinin muavini, bölmə komandiri olan kapitan Davud Əzizov, Ağdərə, Füzuli, Goranboyda gedən ən çətin döyüş əməliyyatlarında böyük şücaətlər göstərib. Döyüş sonrasında ona Qoca Qartal ləqəbi verilmişdi. 1992-ci il oktyabrın 8-də Laçın ərazisində, Laçındağ yüksəkliyi, Zerti kəndi yaxınlığında gedən döyüşlərdə ağır yaralanır. Biz bu xəbəri yalnız bir gün sonra bildik. Aldığı güllə yarasından oktyabrın 9-unda şəhid olanda. Xeyli illər öncə xəyalımdan keçmişdi ki, Allah qismət edə, bir gün sevimli Davud müəllimin ömrünün Laçın çağında şəhid olduğu Laçına gedə, orada onun ruhunu salamlaya biləm. Qismətə bax, 29 il sonra məhz 10 oktyabrda Davud müəllimin şəhid olub torpağa tapşırıldığı gündə ilk dəfə Laçına ayaq bastım. Orada onu salamladım, ruhuna dualar oxudum. İşğaldan azad edilmiş Laçın rayonumuzdayıq. Qarabağın gözlərindən biri olan Laçındayıq. Laçın həmişə arzum olan, getməsini istədiyim rayonlardan biri olub. Təkcə ona görə yox ki, o mənim vətənimdir, o bizim torpağımızdır, o işğaldadır və onun niskilini yaşamışıq. Laçın həm də mənə ona görə yaxındır ki, həmişə Laçında şəhid olmuş mənim müəllimim, hərbi hazırlıq və bədən tərbiyə müəllimim Əzizov Davud Əhmədoğlu şəhid olub. 1992-ci il mart ayında könüllü olaraq cəbhəyə yollandı. Bir neçə ay sonra, xatırlayıram, sentyabr ayı idi, qısa müddətli məzuniyyətə gəlmişdi, bir məktəbimiz də yad etdi və onda bizə döyüşün necə olduğunu ilk dəfə o danışırdı canlı olaraq. Oktyabrın 8-ci günü, məsələ bu günlərdə xəbər aldıq ki, Davud müəllim yaralanıb, ağır yaralanıb. 9-cu günü, oktyabrın 9-cu günü 1992-ci il, onun artıq şəhid olduğu xəbər gəldi. Oktyabrın 10-cu günü artıq Davud müəllimin dəfin günü idi. Məhz bu gün, qismətə bax, taleyə bax, heç planlaşdırmamışdım, düşünməmişdim ki, məhz onun şəhid olduğu günlər ərəfəsində gəlir. Amma qismət belə oldu ki, biz onun şəhid olduğu tarixlə üst-üstə düşdü Laçın səfərimiz. Davud Əzizov Laçında böyük şücaətlər göstərmiş vzvod komandirlərindən biri olub. Qoca Qartal ləqəbi ilə tanınıb, burada böyük bir döyüş yolu keçib və qəhrəmancasına şəhid olub. Dediyim kimi, mərdliyi, vətənpərvərliyi ilk öyrəndiyim yeni 70 yaşımda şəxslərdən biri idi. Allah ona rəhmət eləsin. Yəqin bugün ruhu şaddır. Onun uğrunda döyüşdüyü, canını verdiyi Laçın azaddır. Və biz də gəlib onu burada yad ediriksə, düşünürəm, hesab edirəm ki, o heç də boşuna şəhid olmayıb, bugün üçün şəhid olub və bizlər üçün şəhid olub. Allah ona qəni-qəni rəhmət eləsin və onun qanını alan, qisasını alan ordumuza, bugün fəxr etdiyimiz qalib ordumuza, Ali Başkomandanımıza minnətdarıq.
Şehitlerimize Allah rahmet eylesin, gazilerimize, Ali Başkomandana, halkımıza daim uzun, sağlam hayat versin.